Bu hayatı yaşadım senin adın, sözünle. Tanrım, çok darıxıram, apar beni özünle. Biraz rahatlık tapım, atım kədəri, qəmi. Göstər mənə nə olar cənnəti, cəhənnəmi. Eşidim səmanın haqqı ucalan səsin, lap yaxından seyredim ədalət ilahəsin. Qaradaşlar asılıb yerindən ürəklərin, anlat mənə sevgisin, anlat. Anlat mənə sevgisin göydəki mələklərin. Hak yolundan dönen çok, tökülür nahak kanlar, değişir, değişir, şeytanlaşır yarattığın insanlar. Tanrım, al apar beni, çıkmayacağım sözünden, kurtulun bir defelik bu dünyanın yüzünden.